Ərazisi 802 kvadrat kilometr olan Qubadlı rayonu 1930-cu ildə yaradılıb. Qubadlı rayonunun əhalisinin sayı 30,3 min nəfərdir. Qubadlı rayonunun iqtisadiyyatının əsasını taxılçılıq, üzümçülük, heyvandarlıq, baramaçılıq təşkil edir. Qubadlı rayonunda bir şəhər, 93 kənd, 31 inzibati ərazi dairəsi var. Ərazisində 115 iri və orta müəssisə, 11 məktəbə qədər uşaq müəssisəsi, 56 ümumi təhsil məktəbi, 1 texniki peşə məktəbi, 4 xəstəxana və tibbi müəssisəsi, 111 mədəniyyət ocağı vardır. Qubadlı rayonunda 5000-dən çox nadir eksponat saxlanılan tarix diyarşünaslıq müzeyləri də vardır. 4-cü əsrə aid Cavur dərəsindəki ibadətgah, 5-ci əsrə aid qalalı və Göyqala abidələri vardır. Qubadlının çox gözəl mədəniyyət ocaqları vardır. Biz bundan sonra qürur hissi ilə yaşayacaq. Müzəffər xalq, güclü dövlət, yenilməz ordu, güclü iradə sahibi kimi biz qürur duyacağın. 2020-ci il oktyabrın 25-i Qubadlı şəhəri şanlı ordumuz tərəfindən erməni işğalçılarından azad edilmiş. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, yaşasın Qubadlı şəhəri, Qubadlı bayrağı!